Biz açıq sahələrdə may ayından yığma başlamışıq. Biz bu illəri karantin rejiminə görə qorxurduq ki, məhsulumuz sahələrdə qala. Sağ olsun, dövlət başçımız bizə bu şəraiti yaradıb. Biz bu il Rusiya və Qazaxıstan dövlətlərinə öz meyvəmizi ixraz eləmişik. Onunla yanaşı Ərəb ölkələrinə, Moldaviya, bir neçə ölkələrə bizim müqavilələrimiz var. Qiymətə gəlincə biz bu illəri 1 manat 50 qəpikdən 2 manat 20 qəpik arası meyvəmizi satmışıq. Bu qiymət də bizi qane eləyir bugünkü günə görə.